İstiqlal mini puan məhsuludur və İstiqlal mini puan məhsulunun PT1, yəni prototip bir versiyası hazırda ilk sınağı olub. Mən online tələbdən götürməyə başladım, yəni ev şəraitində, post pandemiya dövründə. Ondan sonra da artıq yavaş-yavaş bu işlərə start verdik və ardından komandamız formalaşmağa başladı. Yavaş-yavaş məhsulumuz üzərində müəyyən işlər görməyə başladıq və artıq hazırki dövrdə də artıq bir neçə gündür ki, biz sınaqlarımızın içərisindən ilkini tamamlamışıq. Hal-hazırdakı prosesdə bizim gördüyümüz işlər daha çox hüquqi aspektdən gedən işlərdir, hansısa ki bizim şirkətləşməmizə şərait yaradır. Bunun üçün də biz təbii ki, görüşmələr edirik. Tezi ilə biz şirkətləşmə prosesini başa vurduqdan sonra, bütün hüquqi bariyerləri aradan qaldırdıqdan sonra düşünürük ki, həm yerli, həm də beynəlxalq səviyyədə bir hüquqi şəxs adımızı genişləndirək. Hazırlanma prosesində biz poliestirin materiallarından istifadə etdik ki, bu material həm bu aeromodelizmdə, bu aparatlarda istifadə olunur, həmçinin radarlara düşmələ qabiliyyəti ilə də fərqlənir ki, çox yüngül və nisbətən daha sıxlığı çox olduğu üçün, möhkəm olduğu üçün bundan istifadə olunur çox zaman. Biz gələcəyini düşünürük ki, artıq daha da işlərimizi genişləndirdikdən sonra kompozit materiala keçiriləyək, hansı ki, indiki dövrdə ən müasir materiallardan biridir. Layihəni daha da genişləndirmək, daha da bir qlobal şəkildə bunu həyata keçirmək və xüsusilə də artıq biz torpaqlarımızı düşmən tapdağından azad etmişik, yəni işğaldan azad olmuş ərazilərimizdə bu layihəmizlə və digər gələcək başqa layihələrimizdən bu işdə, yəni torpaqlarımızın, Qarabağımızın çiçəklənməsində kiçik bir töhfəmiz də olsa, bu da bizim üçün çox bir xoş olar, sevindirici bir hal olar. Qeyri-stabillik var idi və bunun səbəbi də qanat və füzyolojda olan bəzi problemlər idi, səhvlər idi ki, biz bunların korreksiya olunması ilə bağlı optimizasiyaları gedirik hal-hazırda. Buna görə də ilərki həftələr içərisində digər əsas və digər test uçuşları müxtəlif dizaynlarda və qanat formalarında, versiyalarında yenidən bunları nümayiş etdirəcək. Problemləri tam aradan qaldırdıqdan sonra biz prototipimizi fiziki formasını dəyişək. Daha böyük, daha qanatları geniş bir prototip hazırlayaq. Artıq sınaqlar hamısı uğurla başa çatandan sonra və düşünürəm ki, xarici təcrübədən də istifadə edəcəyik. İndi bu bizim öz mexanizmlərimiz üzərində fəaliyyət göstərir, amma bir neçə xarici təcrübələrdən də istifadə edərək, mən düşünürəm ki, öz puanımıza yeni töhfələr qatmağı davam edəcək.